Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Elanetullah ala adayihim ecmain. Min elan ila likai yevmiddin. Nehmaduhu ve nesta'inuh. Rabbi şrahli sadri ve yessirli emri. Vahlı lughatan min lisani yafqahu qawli. Sadaqallahu aliyyul azim. Allah Teala ibadet taatimizi kabul etsin inşallah. Bu günü tamam müminlere mübarekler karar versin inşallah. Bizi hakiki namaz kılanlardan hesab etsin inşallah. Dünya ve ahirette Peygamberin ve Ehl-i Beytinin ziyaretinden ve şifaatinden bir nasip eləməsin inşallah. Müminler iltiması bu eləyib. Allah Muhammed Ali Muhammed xatirine müşkilleri həll eləsin inşallah. Tamamen çətinlikde olan kardeşlerin müşkilleri həll eləsin inşallah. Neslimizi, bədi neslimizi bu yolda sabit qədəm eləsin inşallah. Allah Teala dinin düşmənlərin tezlicə məhvi nabud eləsin inşallah. Əyyam gecələrində dedik ki inşallah bu xütbə keyfədəki ya xütbəsidir, xanımın xütbəsi. Onu cümələrdə inşallah davam elətdirib tamama yetirərik. Kim qardaşlardan buradaydılar, o xütbənin əvvəllərindən xəbərdardılar. Olmayanlar ki, təqribən xütbə əvvəldə Allaha həmdisanı ilə başlayırdı, Allahın sifətlərindən danışırdı və Allahın xilqətindən, yaratmasından danışırdı, xaliqiyyətindən danışırdı. Varlıq aləmini yaranmamışdan qabaq bəzi məsələlərinə işarə eləmişdi və nəhayət Həzrəti Peyğəmbərin seçilməsinə, məbus olmasına və Həzrəti Peyğəmbərin əməlinə və onun vəzifəsinə əməl eləməliyə işarə elədi və keçən, yəni axırıncı söhbətdə ki, xanım elədiyimiz ibadətlərin bəzisinin izahın, yəni ibadətlərin bizdə qoyduğu təsiri və yaxud belə deyək, bu ibadətləri Allah Teala bizə niyə vacib eləyib, onlardan illətlərinin bəzilərini saydı ki, biz bir neçəsini oxuduq, bir neçəsi də qaldı ki, onları da oxuya, inşallah davam eləyək. Ki, mən o ibadətlər barəsində xanımın dediklərini elə bil təkrar eləyim, ta qaldığımız yerə qədər ki, buyurdu, Fəcəəlləllahu imanə təthirən ləkum minəşşik. Allah Teala imanı vacib eləyib, bizə imanlı olmağı əmr eləyib, iman gətirməyə əmr eləyib, istəyib bizi şirkidən təmizlədirsin, şirkidən başa çıxarsın. Önlərdə ərz elədir. İnsan müxtəlif formada boyana bilər, aludu ola bilər, çirklənə bilər müxtəlif səbəblərdən, müxtəlif işlərdən. Hərəsinin də bir növ təmizlənməsi var. Bəzi şey var, məsələn, su təmizləyir, bəzi şey gərək, nə bilim, nə ilə yuvasan. Məsələn, bəzi şey torpaq təmizləyir, bəzi, məsələn, onu su ilə təmizləmək mümkün də olmaya, məsələn. Və yaxud, məsələn, torpaq hər şeyi təmizləmir, su hər şeyi təmizləyir. Müxtəlif şeylər də, məsələn, bəzi şey var, gərək qaşıyasan. Ona görə insanın mənəviyyatına ariz olan o xəstəliklər var, onların hərəsi bir şeylə, bir forma ilə nə ola bilər? Əlac ola bilər. Əgər o insanın sağlam vücuduna, insanın pak, o fitrətən İslam demək olar ki, fitrəti ilə yaranan bir vücud və mövcud ki, dünyaya gəlir ki, Allahın əhsən xaliqin deyib və bunu istəyib çox yüksəklərə qaldırsın, o gəldi, bulaşdı şirklə, müşrikliklə. Onun, məsələn, insan 1000 ildə namaz qılsa, onu təmizləyə bilməz. Ya vuruşsuzsa onu təmizləyə bilməz. Ki, əvvəldə bilirsiniz də heç belə şirk də olmasa insanda, ümumiyyətlə insan neytral olsa, əvvəl imandır, sonra ibadətdir də. İman olmasa ibadətin faydası yoxdur. Yəni, kafir namaz da qılsa, hətta Allahı inkar eləyən kafirlərdən də olmasa, belə də elə neytral bir adamda namaz da qılsa, oruc da tutsa ondan qəbuldür. Əvvəldə gərək İslam ola, iman ola. Ona görə şirki insan vücudundan, insan mənəviyyatdan paklandıran ancaq imandır. O başqa şeylə olmaz. Hətta məsələn, fərz eləyək, insan o
bəzi əməllərin nəticəsində insan özü bilmədən də ondan bəzi xəstəliklər sağalar. Məsələn, gedirsən həkimə, həkimə deyirsən, məsələn, buram ağrıyır. Baxır, zim deyir, hə, buna görə ağrıyır. Zimdən deyir ki, hə, sən filan xəstəliyi də keçirtmirsən, heç özün sağlıq keçirtmirsən, özün nədir, xəbərin olmayıb. İnsan mümkündür o şirkin mərhələlərin keçsə, bir növdə loru desək, müşrik ola bir həddidə də tam müşrik yox. Batini, xəfi şirk deyərlər ona. Heç özünün xəbəri olmaz. Hə? Və yaxud bir günah olar insanın. İnsanın özünün xəbəri olmadan elə bu biri əməllər yığışar, onu malicə eləyər, əlac eləyər onu, sağaldar, heç özünün də xəbəri olmaz. Məsələn, insan bilməz elə, heç qaflətdə olar, görək ki, məsələn, elə, məsələn, deyingənlik baş verib bunda, məsələn, ya söz gəzdirməlik haləti var bunda. Heç özü qaflət olar ki, qeybət məsələn haramdır, başlayar qeybət eləməyə. Görürsən, bəzi əməllər səbəb olar ki, bu avtomatik qeybət eləməyin tərk edər. Heç nə eləməyindən özünün xəbəri olar, nə tərk etməyindən özünün xəbəri olar. Misal üçün deyirəm. Hə? Məsələn, bu bir nəfər deyər ki, ay filancası, xeyr ola, çoxdandı qeybət eləmirsən, yuxuyad görmüsən, o deyər ki, mən qeybət eləmişəm, amacansa. Deyirlər, bax, filan bax. Başa düşər ki, hə, mən filan vaxt qeybət eləmişəm. Və bu niyə sağalıb, məsələn, bu ibadətlərin, itaətlərin içərisində bəzi əməllər olub, ki o avtomatik öz təsirini qoyur, əməli ilə, niyyətlə, fikirlə, necə deyirlər, qanun, məqsəd yönünü əmələ gətirib. Onu təsir hara qoymağına ya fikir verməyib, ya əslən bilməyib, o təsir qoyub ki, qeybəti də bunu adam neynəsin? Tərk edəsin, tərk etsin. Amma bax, bu cürə iman olmadan əməllər gəlsin insandan şirki təmizləsin, bu mümkün deyil. Məgərin ki, əməllər insanın hər gün imanının çoxalmasına nəyə səbəb ola. Məsələn, bizdə rükud halı insanın ən çətin vəziyyətidir. İnsanın ən, necə deyim də, pis halətidir. Rükud, inkişaf eləməmək, qabağa getməmək, diyanmaq. Bilirsiniz, day, su suyluğu ilə diyananda iylənir. Görürsən, diyanır bir müddət. Elə qaldı-qaldı iyiləndi. Da ondan safı yoxdur ki, ondan şəffafı yoxdur ki, görürsən, qalır, iyilənir. Onda qalmışdı ki, insan daimdə ziddiyyətlərin arasındadır. Belə deyək, daim düşmənin içərisindədir. Şeytan da daş atır insana, nəfs də daş atır insana, ondan sonra şeytanın balaları da daş atır insana, nəfsin ağaları da daş atır insana. Dünyanın hamısı və insan hətta özü də bütün vücudu ilə bəzən öz əleyhinə işləyir. Öz əleyhinə işləyir. Burada insan diyanmağına heç yeri yoxdur. İnsan daim gərək niyə çalışa ki, əleyhissalamdan da hədis var da, hətta deyir, bugününüzlə dünəniz bərabər olsa ziyankarsınız. Bugünüz dünyanızdan əssiz olsa bədbəxtsiz. Və nə olmalıdır? Hər gün insan inkişafda olmalıdır. Əgər inkişafda olmasa, o çişlənmə nə edəcək? Davam edəcək. Siz təsəvvür edin, bir yerdəsiniz, bir bağlı yerdə, orası suyu bıraxıblar. Sən o su gəldiycən qalxmalısan. Qalxmalısan ki, o su səni boğmasın. Haçan diyandın, su gələcək səni boğacaq. Həyat axıra qədər bu cürədir. Həyat axıra qədər bu cürədir. İnsan fitnələrin içərisindədir ki, təbiətdə özü yaratdığı fitnələrdir. Daim də gərək ondan uzaqlaşa. Uzaqlaşması da Allaha yaxınlaşmaqlandır. Ola bilər insan eləyə bilər, uzaqlaşıram, elə hiss eləyər. Əslində elə özü oda tərəf gedir, fitniyə tərəf gedir, uçuruma tərəf gedir. Amma gərək Allaha tərəf olsun ki, o onu nə eləyə bilər? Nicat verə bilər. İndi insan imanı, əgər o əməllərin nəticəsində o rükud halından çıxıb üzü yuxarı gedirsə o əməllərin nəticəsində mümkün də hə, o iman şirkin təmizlənməsində təsir qoysun və insanın elə avtomatik surətdə eynən də neynəyə şirkin də təmizləyə. Həm imanı çoxalır, ibadəti çoxalır, mənəviyyatı çoxalır və təbiidir ki, orada o xoşa gəlməzlər də nə olacaq, silinəcək, təmizlənəcək. Amma adam təsəvvür eləyəmir, bir adamın imanı rükud halındadır, diyanıb, durğun aldadır, inkişaf eləmir. Onun daxilində olan hansısa bir xəstəlik nə ola bilsin? Malicə ola bilsin. Niyə? Sən qazancın yeməyi ancaq çatır da. Elə deyir, nə pul yığacaqsan?
Nə xəzinəyi qatsan. Gündə 10 manatlıq işləyirsən, 10 manatlıq yeyirsən. Elə deyir. Burada xəzinədən, ambar eləməkdən söz gedə bilməz. İnsan gündə bu miqdardakı ibadət edir, bu ancaq elə bunu bu formada saxlayıb. Və əlavə, nədir, gedirsən maşını düzəltdirməyə, hansı ki dağılıb, ciddi yanır, onu düzəltdirirsən. Qalanı deyirsən ki, hələ fırlanır Allah kərim, niyə pulu yoxdur, imkan yoxdur, hə? O cürə, mənəviyyatında da insan o iqtisadiyyatın, maddiyyatın yola verdiyi kimi əgər qərar olsa hərəkət edir, çox şey orada yığışacaq, qalacaq. Necə elə o maşın birdən diyanır, ya maddi xəstəlikdən, cismi xəstəlikdən insan o qədər fikir vermir, vermir elə, deyirlər, vay filan kəs, rəhmətli xəstəyyat da deyirdi, elə birdən öldü. Sonra məsələn, məlum olur ki, rəhmətli elə xəstə imiş, üzə vırmırmış, büruzə vermirmiş, ya xəbəri yox imiş, onda üzə çıxıb elə onda da neyib, öldürüb. Ha, ona görə da, bəzən biz insanlar görürük ki, haqdan azırlar, münhərif olurlar, sürüşürlər. Onun dünənə qədər mövqeyinə baxıb, bugünkü sürüşməsindən təəccüb edirik. Dünən bizlə namaz qılmırdı. Hələ piş namaz da durmuşdu bizə. Nə, min dənə belə şeylər. Amma əslində onun daxilində xəstəlik olub, mənəviyyatında xəstəlik olub. Özü də bilmədən mümkündə olsun, ola da bilər elə özü bilib gizləyib, bu bir münafiqlik eləyirmiş. Ola da bilər ki, heç özü də bilməyib. Daxilində bir xəstəlik olub, elə büyün çökürtdü onu. Görsən, getdi elə bir şeyin iddiası, mən bir dəfə demişəm, mənbərdən, mən bir dəfə bir nəfərlə rastlaşdım, gördüm, saqqal qoyub, qoltuğunda Quran, dərs oxumağa gedir, soruşdum, xeyirdir inşallah. Dedi, tək elə siz oxumalısınız Quranı, bütün müsəlmana vacibdir Quran oxusun, məala. Üstündən bir 3 ay keçəndən sonra, bəxud 1 il keçəndən sonra, mən yadımdadır, çox da qəribə bir hadisə oldu. Biz tətilatdan məktəbə qayıdırdıq onu, Quran dərsinə gedəndə rastlaşdım, gələn il tətilatdan da qayıdanda, təzədən bunu belə qəşək, podra ilə, kraska ilə, mənlə belə üzün necə lazımdır düzəltmək, bakınbord buraxmaq, nəmli eləmək. Baxdım, bunu təəccüb elədim. Dedim, xeyirdir, da qorxumdan heç nə soruşmadım da ki, elə baxdım, gördüm, çox dəyişilib bu vəziyyətə düşüb. Dünənə qədər bu saqqalımız aparırdı dalıcan. Bu gün əriz kötücündən yoxdur, bir çiftə dəridən qırxıb götürüb. Buna belə gərək biraz ehtiyatla danışasan. Soruşdum, xeyirdir belə, qayıtdı ki, mən bütün mollalara nifrət edirəm. Əhsən sənə, bir ildə bunu oxudun elə, bir ildə onu oxumuşmuş, hə? Baxın, keçən dəfə mənlə azı danışdı ki, bəyəm Quran oxumaq sizə məxsusdur, biz oxuya bilmərik orada, amma bu illərdə bu söz. Amma o, mən soruşdum sonra, nə vaxt bu belə olub? Dedilər elə, məsələn, ayın filanında. Elə dedim, reski birdən getdi, saqqalı da qırxdı, Quran da, hər şey birdən dedi, hə? Bəs bu məlumdur ki, yuxu görüb diksinmi? Bunun içində elə o xəstəlik davam edirmiş, elə xəstəlikdən vurub üzünə tük çıxıb, xəstəlikdən də qırxıb. Hətta orada məsələn saqqaliyyat söhbəti yoxdur. Bəzən insan bundan nə olur? Qəflət edir. Ona görə o bizim daxili xəstəliklərimizin malicə olmağından ötəri, biz nə eləməliyik? Biz artıq, gündəlik artıq qazanmalıyıq. Baxın, fiqhimizdə bir dənə bəhs var, bayaq onu qardaşlarla oxuyurduq. Ki, onun misalını deyim keçim. Bir nəfərin qulu var. Hə? Qulun mükatəbə eləyir. Yəni, qulla müqavilə imzalayır ki, bebelə pul qazanıb verəcəsən mənə, ondan sonra sən azad. 10 min qazanıb verəcəm, 100 dən olsaydı adam bu krizdən çıxardı. Hə? Nəyini etsən, sonra sən azad. Bu qul indi daha şərt eləmir. Sən gündə nə qədər verətsən, məsələn 10 ilin müddətində deyir bunu verətsən. Bu qul 10 ilə məsələn 100 min ya 10 min pul qazanmalıdır. Amma tək qazandığı pul bura üçün deyir. Gərək əvvələn o qədər qazana ki, həm özü yiyə içə, özün dolandıra, həm də ki, movlanın yavaş-yavaş neyniyə, pulun ödəyə. Eyni maşın kimi də gərək neyniyəsən, benzin tökəsən, ona baxasan, sürəsən, pul qazanasan, məsələn, taksa, planı da verəsən, onun özünü də düzəldəsən, onun özünü də qoymasın. Bə, eyni bu misal kimi, insan ki, əbd idi, Əbdullah deyirik də Allahın qulu.
Əsl qul və qulluq elə insandadır. İnsan gərək həm öz sərmayəsini qazana, həm də ağasının haqqını verə. İndi ağamız bizdən haqq istəmir, elə ona verdiyimizdə qaytarır, verir özümüzə. Amma əvəzində biz ki, əvvəlcədən xəstəliklərə yoluxmuşuq, gündəlik şərqi vəzifəmiz ancaq gündəliyimizi təmin edir. Gərək ondan artığından ötürü artıq sərmayə təşkil edir. Məsələn, bir dənə namaz ki, namazın xüsusiyyətində tənha ənil fəhşai vəl münkər var ki, bütün çirkinlikdən insanı uzaq eləyər, gərək namaz formasında olsun da. Üləma deyirlər ki, o nafilələr ki, gündəlik var daha, 4-8 rəkət zöhrün, 8 rəkət əsrin, nə qədər şamın, xiftənin, gecə namazın, nə deyir, o namaz bizi, o ki, Allah vədə verib, Peyğəmbər vədə verib, sizi namaz bu cürə yetişdirəcək, becərdəcək, gətirəcək, bu hala salacaq, o tam şəkildə namaz olsun gərək. Əli əleyhissalam ki, məyəqindən oxu çəkəndə xəbəri olmasın. Siz ki, o cürə namaz qıla bilmirsiniz, pəs nəticədə bu namazlar da o cürə təsir qoymayacaq da, bizim apteklərdə satılan dərman kimi də tərkibi o döyür. Ona görə xəstə içir, təsir eləmir. Namazın tərkibi düz döyür. Ən azı bilirsiniz niyə? Elə hamımız da fikirləşə qılırıq da. Belə də fikrimiz gedir başqa yerə, nəz yadımıza düşməyən yadımıza. O qədər olub ki, adam nə qədər fikirləşib tapamayıb, namaz qılan kimi deyir, tapdım. Harada tapıb namaz üstündə? Bu cürə. O, keçən dəfə dedim, ha, pişi namaz şək gedir, görəsən 3 rəkət qıldım ya 4 rəkət. Bir nəfər durub aldan gəlib ki, deyib, ağa, 100% 3 rəkət qıldım. Deyib, niyə? Deyir, çünki mən həmişə zöhr namazında bütün dükkanın hesabını edib, gündəliyim, qutarırdım, bugün yarım çıx qaldı. Tez qutarıbsam da namazı. Bu arız olur adama. Bu arız olur adama və namazımızı nəyir? O təsirdən salır. Üləma hədis deyir, bu nafilələr o namazın həmin o əskiliyin bərtərəf eləməkdən ötürüdür, bərpa eləməkdən ötürüdür. Nafiləni qılın ki, o namaz vaxtı ki, fikrinizə başqa bir şey gəlib, namazdan biraz itirmişsiniz, onu bərpa eləsin. Məlum. Bax, eyni onun kimi, bu əməllər ki, biz eləyirik, bizim çatışmamazlığımız da var. Bu elə bugünküdür. Qalanından da ötürəcərək nədir? İzafəsi, əlavəsi olsun. O dünən sırağa gün, indi bəzilərimiz var, 30 yaşında gəlmişik, bəzimiz var 40 yaşında, bəzimiz var 50 yaşında, bəzimiz də var maşallah ilə şumlayırıq, hələ heç gəlmək fikrimiz də yoxdur. İndi məsələn, bu adam 70 yaşında gələcək, namaz qılacaq, özdə iddia eləyəcək ki, mən də 5-də gedəcəm. Abə bu 15 yaşı, bu hara gedəcək onda? Elə deyir. Hə, o iddia eləməsin. Desin ki, Allah ərhəmən rahimindir, Allah tövbələri qəbul eləyəndir, bilməmişəm, səhv eləmişəm, ondan da sonra çalışsın gərək. Hələ biri oturmuş elə deyir, əstəxurullah, elə əzbərləmişdir. Hələ əl-əsləm dedi, lal olasan da, dinmədə dəncə olduq. Əstəxurullah, bəm elə əstəxurulladır. Bilirsəniz əstəxurullah, da 6 dənə şərt saydı tövbə etsin ki, bilirsiniz hamız. Ki, gərək o qədər ibadətin, acılığın, əziyyətin daddırasan bədəni və necə ki o şirinliyi, günahın şirinliyini dadmısan, dəri ilə sümüyün arasında ət qalmıyor. Onun qəzaları əmələ gətirəsən, borcları verəsən, neyəsəniz 6 dənə şərt saydı. Hə, indi bu da 70-də gəlib bu cürə başlamışdı, elə da çox da çəkmədi, onda işimiz yoxdur. Amma adam 70 il elə gəzir, Allahın bu çöllüyündə, evliyində, hər nə gəldi, nəsə eləyib, da buna, bu iddia eləyə bilməz bunu. Və qərar olsa Allah ədaləti ilə bundan rəftar eləyə, o adamın 5-də getməsində belə zərrə qədər ehtimal yoxdur. Niyə? 70, 15-in çıx qaldı, 65, 55, 2 ildə qılıb qaldı 53, 53 ilin dərd-bəlasını kim ödəyəcək? 53 min adam gələ, hərəsi bir şey verir orada, onun dərdinə dəyməyəcək. Niyə? Bu çox ziyankardır. Çox ziyankardır. Qiyamət deyilə deyir ki, adama bir manat qoyaq, buna avtobus bileti, məsələn, alaq göndərək, məsələn də filan rayona. Orada çətindir, bir mərhələ ilə deyir. O kişi ki, o klinik ölüm keçirdi, bu əhvalatlarında yazır ki, deyir, mən boyda molla ilə ikinci mərhələdə qaldım, minik olmadı getməyə. Dedim, əşi qoy piyada gedim, deyir, buranın qanını mini ilə keçməlisən. Sən də bonusun qutardı, balansında heç nə yox. Qırğın, qiyamət deyirlər, mənim saqqalımı hörmət elədilər, dedilər ki,
ged evizə, bəlkə ruhumu azad elədilər, evdə bir şey olsa götürəcək. Gəldi, gördü, evdə vay qırğındır, şivən qalxıb, dədə vaydı. Gəldi, dedi ki, ev elə məndən ötürü ağlayan var, onlardan mənə bir şey çatmır, dedi, yox. Dedi ki, qızım ağlayır, oğlunu ağlayır, arvadımı ağlayır. Dedi, arvadın ağlayır, ərsiz qalıb. Vallahi sən yadına düşmüşsün. Qızın ağlayır, cehizsiz qalıb. Oğul da gözləyirdi ki, yeşqa alasan ona, ala bilmədin, öldün. O da ona görə ağlayır. Sən ortalıqda yoxsan. Belə heç bir variantda. Haçandan Haçana bunu çağırdılar. Dedilər ki, gəmini düzəldi sən üçün. Hardan der, nəhayət büyünləri xanımın götürdü, 2-3 aya Quran oxudu sənin barəndə. Yenə Allah dədəsi rəhmət eləsin. Ona görə kişilər xanımları çox istəyirlər də, ya istəyirlər özdə bir dənə olmasın. Neçədən olsun ki, hər ikisi 2 ay olsa adam elə gedər düşər 5-də, hə. Baxın, 2 ayə. Deyir, mənim üçün minik oldu. İndi baxın, o kişi, o Ayətullah ki, Kucan ki, onu yazır, o mərhələləri keçməkdən ötürü bu qalıb burada. İndi bir dənə 53 il bayaq dediyimiz misalda bir ziyankarı biz bədbəxtini özümüzə elə öz halımıza qalacaq. Eşitmişsiniz də şeirin də demişəm sizə dəfələrlə ki, Həzrəti Yaqub deyəcək ki, Allah mənim hesabımı ver, mən gedim, Yusuf gəlir özüm dərsin. Burada dünya deyir, ağlayasan gözün kör ola, ondan sonra nə bilim, deyəsən, ay Yusuf hardasan, nə. Bura ayrı məqamında ki, atabaladan təbriyə eləyəcək. O adamlar ki, dostlara bir-birinə, gecə gündüz bir yerdə ayrılmaz hissə, onlar bir-birindən təbriyə eləyəcək. Orada çətindir məsələ. Ona görə gərək o ziyanları ödəməkdən ötürü insan biraz artıq işləsin və imanın da çoxaltsın. Yenə təcrübədən qayıdıram ki, cəaləllahu l-imana təthirən ləkum minəşşirk. Allah Ta'ala xanım Zəhra buyurur ki, Allah Ta'ala imanı qərar verib sizi şirkidən təmizləməyə. Ona görə biz şükür Allah'a müsəlmanıq. Amma mümkün də daxilimiz elə ümum dünyanı şirkdən təmizləməkdən ötəri və mümkün də bizim də içərimizdə bir şirki, xəfiyyət ola, filan ola, bəsməkən ola, onları da elə təmizləməkdən ötəri insanın imanı gələk nə olsun? Möhkəmlənsin və kamilləşsin. Və səlatə tənzihən ləkum ənil kibri. Allah Ta'ala namazı qərar verib, vacib eləyibdir sizi təkəbbürdən qutarmaqdan ötəri. Təkəbbürdən. Baxın, Xanım Zəhranın sözündə ki, heç kim şəkki şübhəsi yoxdur, nə də deyir. Və başqa hədislərdə də varımızdır bu. Və Quranın ayəsi də bayaq dedim ki, deyir, namaz insanı bütün daxili və zahiri və batini çirkinliklərdən təmizləyir. Bu kibir özü də elə bir dənə çirkinlikdir, hə? Baxın, bunun hamısı bu sözü deyən halda, əgər namaz qılan kişi təkəbbürdürsə, onun namazı, fiqhi cəhəti ilə işim yoxdur, belə cəhətdən əslən heç nə edəmir. Heç nə edəmir. Niyə? Çünki, bax, Quranın ayəsi dedi ki, insanı çirkinlikdən saxlayır. Hədislər də onu deyib. Və xanım Zəhrada buyurdu ki, namazı Allah vacib edib, siz təkəbbürdən təmizlənəsiniz. İndi bax, bu qədər sözlərlə namaz qılan əhli təkəbbürdürsə, deməli, onun namazı heç yerə getmir. Yenə deyirəm, fiqhi cəhətdən biz ona deyə bilmərik namaz qılma. Ya məsələn, qeybət elədin, orucu gediyək. Bunu deyə bilmərik. Amma təsir qoysaydı, təkəbbür eləməzdi ki. Gözün namazı çoxaldığından təkəbbürü də çoxalır. Ədəbə, nə oldu bu? Əksinə aşağı düşməliydi. Sən içmirsən dərmanı, qızım ona elə qalxır. Bəs dərmanın tərkibi düzdür. Namaz ondan ötürdü. Vəsilətəl ərhami və zəkatə təzkiyyətən lifs və nimaən firriz, bunun barəsində öncəcə biraz artıq danışdım, istəmirəm də o barədə danışam, elə Allah Ta'ala zəkatı xumsu da vacib eləyib, nəfsi təmizləməkdən ötəri və ruzunu bollaşdırmaqdan ötəri, ruzunu çoxaltmaqdan ötəri. Dəfələrlə eşitmişsiniz, hədislərimiz deyir, xums, zəkat eynən qışda ağacı budamaq kimidir. Necə ağacı budayırsan, yazda həm yayda böyüyür, həm yaxşı meyvə verir, həm o faydalı, çox, ondan sonra gözəl meyvə verir. Xumsda, zəkatda eyni malı o cürə budamaq kimidir ki, onun artıqları gedir, əsas kötücü sabit olur. Da bilirsiniz, bu ağacın budağın kəsəndə kötüyün biraz da möhkəmlədir. Budaqlara verdiyi gücü verir kötücə ki, gedir dər yerin dərinliklərindən lazım olan yerindən qidanı istifadə edir.
Bu da deyir, möhkəmlənər, biraz da nə olar, artıq fayda verər. Bundan ötürüdür, deyir. Ruzunu çoxaltmaqdan ötürüdür. Və nəfsi paçlandırmaqdan ötürüdür. Keçən dəfə bu mövzuda artıq danışdı biraz, amma bir kəlməsini təkrar edirəm ki, bizim təskiyəyi nəfsimiz, yəni nəfsimizin paçlanması, əgər yeməyimiz, içməyimiz paç olmasa, mümkün deyil, nə imanda, nə əməldə, nə ibadətdə, nə itaətdə, heç bir məqama çata bilməyəcək və mümkündür də əks tərəfi. Öynərdə dedim ki, İmam Hüseyn əleyhissalam Kufə cəmaati kimi bir mübariz cəmaata, Əli əleyhissalam Mədinə kimi yerdən hökumətin Kufiyə gətirdi. Niyə? Kufəllər daha çox müştaq idilər İslam hakimiyyətində qorumağa, saxlamağa, kömək eləməyə. Amma görürsünüz, ondan az müddət sonra həmin Kufə cəmaatı İmam Hüseyn əleyhissalamı çağırdı və qətlə də yetirdilər ki, İmam Hüseyn əleyhissalam bir dənə söz deyir. Deyir Kufə cəmaatı, siz bu qədər tərif və tarix üzlə, bu qədər tərcümə-i hal üzlə ki, gəlib bir günləri mənə qılınc qaldırmışsınız, bunun yeganə bir dənə səbəbi var. O da qarınlarınız Şamdan gələn batıl, haram yeməklərlə dolub, ona görədir. Beytülmalı ki, maviyə göndərirdi bura xüsusi xərclənməyə. Hə, qarınlarız ki, haramdan dolub, onlandır, başqa heç nə deyir. Baxın, indi bir adamın rizqi, ruzisi, təzriqi düzgün olmasa, onun təskiyəsi heç vaxt mümkün deyir. Xanım da buyurur ki, Allah zəkatı vacib eləyir ki, siz nəfsinizi paçlandıra bilərsiniz, saflaşdıra bilərsiniz, mənəviyyatınızı düzəldə bilərsiniz. Olmasa olmayacaq. İnsanın, bir eşitmişsiniz də, bitkə haram çörək, nə qədər ibadətin qarşısını alar? 40 gün. Bitkə haram çörək, 40 gün ibadətin qarşısını alır. İndi insan elə kifayət edir ki, 40 gündə bir dəfə bir tikə çörək yesin və nə olsun? Və ömrü boyu bir dənə ibadətindən əlində fəzilət qalmasın. Ona görə, xüsusən bu zamanda, indi çətinlikdir biri, tapa bilmir, biri qonşusunda gündə məsələn bozbaşı niyə gəlir, biri nə bilim filan. Ona görə dəymir insan bir qarın yeməyə görə məsələn getsin şübhəli bir şeydən qazanc eləsin, şübhəli bir şeydən istifadə eləsin. Valla kebab yiyən də səhərə qədər elə başını qoyacaq, yatacaq, sən də başını qoyub yatacaqsan. Əksinə sən ondan bəlkə də rahat yatacaqsan. Bu, mədəsi buna əziyyət eləyəcək, amma sən bir yüngül var, bir fincan qatıqdan yatdan içi bitkə çörəklə çox rahat da yatacaqsan. Bir dənə dietoloq var, da onun adı möminlərin arasında məşhurdur, Pierre Dukan, fransızdır. Bu fransız, o kitabında yazıb ki, 70 neçə yaşı var. Da onun xüsusi proqramı var, arıqlamaqdan ötürü, ya kökəlməməkdən ötürü. O yazır, bu mərhələləri keçəndən sonra, sizdə də kökəlmə getməyəcək. Amma sizdə kökəlmə getməsə də belə, da yemir. Elə o, hansı pərhizlə, diyetə ilə gəlirdirsə, məsələn də göyərtidən, filanla, bəsməkənlərlə, elə onunla gedir. Bunu fransız deyir. Bu dükkanın başına bir də iki dənə dükkan düşsün. Onun 70 yaşı var, 70 il bundan qabağa, nənəsi onu doğub, bilmirəm, zaksı olub, kəbni olub, bilmirəm, amma düşüb də dünyaya çıxıb ortalığa, hə? Bu şeyi yazıb, pozub, indi müsəlmanların əlində o bir dənə nə, dieta kitabı kimi, qanun kimi sinələrinin başında gəzdirirlər. Amma 1400 ildir bizim hədislərimiz onu deyib. Belə yesin, belə içsin, belə otursun, belə dursun, nə olar? Belə hər şey normal olar. Hədis deyib onu. Elə, axşam da o qədər yemə də. İndi sözün onda deyil. Sözün bundadır ki, bu qanunu ki, İslam qoyur ki, Əli əleyhissalam dedi, İslam ucadır və heç nə ondan uca ola bilməz. Bu, bir sahəyə aid deyildir. Bütün sahiyyələrə aiddir. Bünləri, dünya nə çıxarsa ortalığa, belə məsələn o dietasından tutdu yeməyinə qədər. Hansı sahəsin, tərbiyyətindən tutdu təliminə qədər, evindən tutdu cəmiyyətinə qədər, ərarvatdan tutdu atabalıya qədər, bacı qardaşa qədər, hansı sahə, məktəblə nə deyirsən de, İslamın qəşən geniş bir dənə proqramı var orada. Sadəcə biz gedmişik harasa. Sözüm bundadır ki, 40 gündən bir insan bitişə haram yesə, bəs eləyir onun ibadətinin hübutunda və məhvində. Ona görə baxmayaraq çətinliydi. Amma nə olar ki,
Dayılar, insan onsuz da, hatta insanın imkanı ola bir günde bozbaş yemeye, o özü de yaxşı bir işdir. Öyle insan elə həm cürbəcür nimətdən istifadə elə, elə hamısının nədonladı, bəhrəsini götürür. Həm də ki, daha da hədisdə varımız da mədözü Maleyvan qəbrəstanlığına döndərmir. Yəni, ət mücad yeməkdən çəkindirir də bu cürə. Məlum, indi halalın tap son xoş alıva, arada bizə də verərsən. Yəni, tap beyəndən də sonra ondan ötürü dərd eləmək olmaz. Amma yadımızda qalsın, ha, nə uşaqdır, ürəyim sındı, nə bilim, arvat dedi, belə də nə bilim, kövrəldim, nə bilim, bu belədir, o elədir. Cəmaatin içərisində axı bu cürə bəzi xurafi-xurafi şeylər var axı. Desəm, məsələn, o filan kəs niyə məsələn qızını elə toy elədi? Hədi bir dənə qızdır da, cəmaat, 10 dənə qızı olan ki qızdı örbəyə. Hamının özünə görə arzusu var, hamının özünə görə istəyi var, hamının özünə görə mövqeyi var, hamının da özünə görə bu dünyada o mərhələləri keçmək hüququ var. İndi deməli, məsələn, birinin bir dənə qızı var ya bir dənə oğlu var, ona istədiyi formada toy eləyə bilər, amma birinin 10 dənə oğlu var, o gərək elə 10 dənəsini yıxsın, bir yerdə bir dənə toy eləsin. Bunlar hamısı insanların özlərindən qurallayıb ortalığa çıxartdığı bəzi-bəzi necə də əsassız sözlərdir. Sadəcə insan onların vasitəsilə özü özün qani eləyib sakitləşdirir. Məsələn, uşağın ürəyi istədi, diyana bilmədim. Yaxşı, uşağın ürəyi sabah şey bazarının qabağından gəlib keçəndə, o müsəlman bazarı deyilən bazarın qabağından gəlib keçəndə, birdən domuz ətin gördü. Onda nə edəcəm? Onda nə olacaq? Abbas saat deyir, getdim gördüm, ziyalılar oturublar, bir dəstə qumar oynayır, bir dəstə nə edir, bir dəstə də içki içirlər, uşağa da su verirlər. Uşaq da vırıb təpiyin yerə ki, yox, içdiyi yüzdən mənə verir. Axır vırdı, aldı ondan, bir çıxan içdi, ondan sonra getdi. Yaxşı da, bir gün əgər uşağın elə, sən ürəyin yandın belə oldu, arvada nə bilim, kövrəldin belə oldu, dədiyə nə oldu belə oldu, cəmiyyə bu dostdur, bu ayıbdır, bu məhəllədir, hərəsinin hesabına bir ovuc cəhənnəm oldu, atılsa adamın üstünə nə olar? Halbuki, bir ovuc yox ha, hədisdə mən özüm oxumuşam. Deyir, əgər cəhənnəmin alovundan iğnənin ucu qədər bir dənə deşik dünyaya açılsa, ani vahiddə kainatın hamısını yandırar. Burada biz ovuc-ovuc nə inirik? Odu tökürük üstümüzdə. Nə? Bir qarın yemək. Onsuz da bir saatdan sonra nə yesən, mədədə həmindir. Kebab da yesən, belə su da içsən. Mədədə bir saat, saat yarımdan sonra həzm olur, hamısı olur üzüstərəm nəciz. Hamısı olur nəciz. Çox-çox üzüstərəm. Heç bir nəcizdə, hətta heyvanın peynindən belə müəyyən eləmək olmur ki, bu yonca yeyib, arpa yeyib, buğda yeyib, quru ot yeyib, ya yaş ot yeyib. Niyə? Qarışdı, dəydi bir-birinə də. Madəm bu qarışıb dəyəndən sonra, bir-birinə elə bu günə qalandan sonra adam bitkə, adam boğazın hesabına vücudun cəhənnəmə salar, mədəsinin hesabına vücudun cəhənnəmə salar. Şu yemə çıx geçsin aynı. Və cəələ siyamə təsbitən ixlas. Xanım buyurur ki, Allah Teala orucu vacib eləyib, ixlası sabit eləməkdən ötürü. Özünüz bir balaca düşünsünüz orucluğun barəsində. Görürsünüz, orucluqda insanda tam şəkildə nə olur? Dəyişikliklər olur. Hə? Və o dəyişikliklərdə insan elə, məsələn, ibadəti də maraq artır. Hətta, məsələn, insanda tərəhüm əmələ gəlir. Görürsən, məsələn, o başlanıra iftar süfrəsi yadı verilməyə. Özü görürsünüz, orucluğun bir az keçəndən sonra başlanır. O özü insanların tərəhviminin bir əlamətidir. Heç belə vaxt olmur elə. Hə? Ki o insan, o ixlas yavaş-yavaş insanda baş qaldırır. Görürsən, istəyir, məsələn, bitkəni neçənə istəyir, savab qazansın, istəyir, ehsan eləsin. Məlum. Hə, olmazsa bir paçka xurma görürsən, alır, göndərir birinə ki, məsələn, yesin o. Və bu, bunun kimi min dənə məsələlər. Oruc ancaq ixlası möhkəmləşdirməkdən ötürüdür. İbadətlərin içərisində, baxsan, bu əməllərin içərisində necə dedik, şirki ancaq iman təmizləyər, təkəbbürü ancaq namaz təmizləyər, ruzunu ancaq zəkat çoxaldar, nəfsin təzkiyəsi ancaq zəkat verməklə olar,
ixlasın çoxalması, özdə nəfsin paçlanması, üstə gəl ixlasın çoxalması. Gərək nəfs təmizlənsin, ola bilər təmizlədin, saxladın, qaldı. Belə gül kimi qalıb. Amma bir var təmizləmirsən, amma indi başlayırsan bəzəməyə onu. Bax o ixlas ancaq orucla gələr. Xanım buyurur ki, Allah Taala orucu ona görə vacib edib. Vəl həccə təşkilən dedir, həccı də Allah Taala dini möhkəmləndirməkdən ötəri neyib, vacib edib bizə. Keçən dəfə bu həccin də barəsində biraz elə bir neçə cümlə artıq danışdıq, ona görə istəmirəm, elə keçirəm bunun da üstünə. Amma belə də, məsələn, keçən dəfə də dedim, ada görə gərək olmasın bu. Allah, əgər sənə vacib edibsə, dünyanın bu başında bu qədər xərci tök, ged orada daşın başına fırran qayıt gəl, deməli burada böyük bir təsir var da. Bilirsiniz də, bir dənə bir tikə, bir sədəqə, bir qəpik sədəqə adamdan 70 bəlanı hifz edir. Elə deyilə deyir. 5000 manat, 5000 dollar pul verib gedirsən hara? Həccə. İndi onu sədəqə ünvanında paylaşsan, o bayaq dediyim misalman gör nə qədər savab eləyir. Nə qədər fəqiri sevindirərsən. Bir dənə çörək verməklə gör neçə min çörək alıb verə bilərsən. Elə 100 dollar verməklə bir 50 nəfərə verə bilərsən. Görəsən, bir 50 nəfər 15 gün rahat yaşadılar. Amma çün boynuva gəldi, vacib oldu, Allah deyir, ged hökman ora. Baxın, gör ora getməyin nə qədər əhəmiyyəti var. İnsanın dinində nə qədər təsiri var. Allah deyir ki, burada xərcləmək yerində. İndi o xərcləyibsən heç, amma indi ged ora. Təşkilən dedin, dini möhkəmlətməkdən ötəridir. Allah həccə ona görə vacib edib. Vəl ədlə tənsiqən dil qulub, Allah onun da barəsində danışdığı geniş ki, ədli, ədaləti vacib edib, qəlbləri bir-birinə yaxın eləməkdən ötəri. Qəlbləri mehribanlaşdırmaqdan ötürü. Ədalətli cəmiyyətdə həmişə insanlar bir-birinə mehriban olarlar. Ədalətli cəmiyyətdə heç vaxt ixtilaflar çıxmaz. Düşmənçilik az olar ədalətli cəmiyyətdə. Niyə? Çünki qəlblər mehribandır bir-birinə. Düşmənçiliyin də kötücü, hətta zahiri səbəbdə olsa, daxilə təsirindən başlayır. Görsən, biri-birinə bir söz deyir, bu ona cavab verənmir, bir ay yata bilmir ki, niyə cavab verənmədim, gərək cavab verəydim. Ki, qəlb ondan düşmən olur. Və nəticədə də gəlir elə, davamın gündə də üstünə gətirir. Amma mehriban olsa qəlb bir-birinə cəmiyyət sağlam cəmiyyət olar. Hətta orada məsələn, mən ölüm, sən ölmə, bu üstündə mübarizə olar. O deyər, qoy, mən gedim çətinliyə, sən qal, bu deyər, yox, mən gedim. Baxın, Ühud müharibəsində öyünlərdə də danışdım. Eşitmişsiniz bunu dəfələrlə. Ühud müharibəsində o bir nəfər gətdi su verməyə, dedi, apar o birisinə ver. O çox susuzdur. Dedi, o da dedi, apar o birisinə ver. Bu cümlədən bu su gətirən 5 adamın dalıcan getdi. 5-incisinə çatanda gördü, şəhid olub. Qayıtdı, gəldi bir dənə üzü bu yerinə, baxdı, gördü, hamısı şəhid olub. Bax, ədalətli cəmiyyət budur. Həzrət Peyğəmbər ki, hələ İslamın Mədiniyə təzə gəlişi vaxtı idi və o cəmiyyətdə, o dairədə, o həddədə bir ədaləti bərpa eləmişdi. Elə o müharibə də, ondan qabaq ki, Bədri də, bunlar gördülər ki, tam şəkildə ədalətlə riayət olundu. Hətta Həzrət Peyğəmbər özü birinci, Əli əleyhissalam birinci, biz də elə öz yerimizdə qəlblər elə mehribanlaşmışdı ki, özü can verə-verə, susundan yana-yana nə dedi? Dedi, su apar ver ona. O birisi də elə, o birisi də elə və həqiqətən də bunların hamısı elə can üstündə idi və su dedilər ki, gördünüz ki, hamısı da şəhid oldu. İndi gör, bu məlunlar, bu müşriklər, bu cahillər, bu münafiqlər birdən Həzrəti Peyğəmbərə imkan versəydilər, ya Əli əleyhissalama imkan versəydilər, o minvalla, o tərtiblə cəmiyyətdə ədaləti bərpa eləyə geçsəydilər, gör indi dünya nə formada idi. Gör indi dünya nə dərəcədə idi. İnsanlar nə qədər bir-birinə mehriban idilər. Ədalət ondan ötürüdür. Və taətənə nizamən dilimillə, Allah Taala bizim ibadətimizi, itaətini vacib eləyib, millətin nizamından ötürü, millətin nəzmi pozulmasın və imamətənə əmanən lil firqə
Allah Teala bizim imamətimizi vacib eləyib. Xanım Zəhranın imamətdən mənzuru Əli əleyhissalam və övladlarının imamətidir ki, millətin pərakəndəliyinin, dağıntılığının qarşısını almaqdan ötürü. Ki millət bir millət olsun. Baxın, millət sözü ki deyircə, nə deyirlər millət? 5 nəfərə millət deyirlər, yox. 3 nəfərə deyirlər, yox. Topluma millət deyirlər. Hə? Millət bir yerdə qalsın. Bizə itaət eləyin ki, yəni bir toplumda, bir yerdə vahid bir cüzə malik olasınız. Hətta məsələn, bəzən olub ki, Allah Teala hədisdə bir nəfərin barəsində millət kəlməsini işlədib. O vəzifəni icra elədiyinə görə. Allah Teala deyir, nə bizim ehtiyacımız vardı sizin bizə itaət eləməyimizə, nə də ki, Allahın ehtiyacı var idi sizin bizə itaət eləməyimizə, Sadəcə burada yeganə xeyr, qazanc sizdədir. Siz əgər bizə ibadət itaət eləsəz, təfriqədən, ayrılıqdan, ixtilafdan uzaq düşəcəksiniz və vəhdətiniz birliyiniz olacaq. Ona görə Allah Teala bizim ibadət və bizə itaət eləməyi sizə vacib eləyib və cihada izzənlil İslam. Allah Teala cihadı müsəlmanla İslamın izzətindən ötürü vacib eləyib. Cihad İslamın izzətindən ötürüdür. Cihad iki cürədir. Nəfsinəndir, bir də həmin bu müharibə. Bəs bu cihad ki, müharibədir, İslamın izzətindən ötürüdürsə, onda bu nəfsinə cihad nədən ötürüdür? O da nəfsin izzətindən ötürüdür. Yadınızda qalsın. Bu ki, müharibə, nizami, hərbi müharibə ki var, xanım Zəhra buyurur ki, onu mütləq deyir. Cihad İslamın izzətindən ötürüdür. Amma siz bilirsiniz ki, Həzrəti Peyğəmbər cihad-ı əkbər nəfsinə cihad eləməyə dedi. Gəldiniz, dedi ki, xoş gəldi cihad-ı əsxərdən gələnlər. Dedilər, ya Rəsulallah, bu cihad-ı əkbər də var. Dedilər, bəli. Nədir, dedi, nəfsinlə cihad eləmək. Pəs əgər bu cihad İslamın izzətini qorumaqdan ötürüdürsə, bu əkbər olan cihad, böyük olan cihad da, o da nə eləməlidir? Nəsə bir təsiri qoymalıdır. O da nə eləyir? O da nəfsin izzətini qoruyur. İzzəti nəfs insanda ən mühüm məsələlərdən biridir. Ki Allah Teala buyurur ki, Quranda, İnnəl izzətə lillah vəlil rəsul vəlil müminin. İzzət Allaha məxsusdur, Peyğəmbərə məxsusdur, möminlərə məxsusdur. Allahla işimiz yox, Peyğəmbərlə də işimiz yox. Möminlər izzəti hardan qazanır? Elə o möminliyinə görə. Möminlik hardan gəlir? Nəfsinlə cihad eləməliyidir. Bax, ona görə Allah Teala cihadı xanım buyurur, vacib eləyir ki, bizim izzətimiz yerində olsun. Cihad, o hərbi cihad, ümumi şəkildə İslamın, dinin, millətin izzətindən ötürüdür, nəfsinlə cihad da şəxsin izzətindən ötürüdür. Və dolağa yollandı elə qayıdır millətin izzətinə. Niyə? Çünki biz millətin üzvləriyük, də əfradıyıq. Cəmiyyətin əfradıyıq. Cəmiyyətdə olan fərdlərin hamısı izzətli fərd olsa, avtomatik izzətli dənə nə olub? Cəmiyyət qurulub, cəmiyyət təşkil olunub. Və səbrə məunətən ələstəyicabil ədr. Allah Teala da səbri vacib eləyib, səbr eləməyə bizə vəsiyyət eləyib. Nədən ötəri? Ədr almaqdan ötəri. Ədr almaqdan ötürü. Baxın, nə qədər insan bir hadisə çıxdı qabağına, orada səbr eləsə onun ədri. Bax, qardaşlardan biri soruşurdu bir məsələ və burada olar yəqin. Dedi ki, məsələn, birinin borcu var, qaytarmır, mən neyiniyim, bilirəm də yoxdur. İstəyim, dedin, istəsən, heç nə. Amma istəməsən, onsuz da bu qaytarmır. Ən azı burada nə var? Savab var. Səbr eləyirsən, dözürsən, baxmayaraq ki, ehtiyacın var. O da elədi ki, olsa qaytarır, deməli yoxdur. İstəsən də qaytarmayacaq. Elə istəmirsən, dili saxlayırsan bir az, özvət dözün verirsən, axı arada şeytan qurtdalayır. Birdən adamı yadına düşür, vuy, flankəsin mənə məsələn 500 manat verəcəyi var, öz cibimdə bir köpük də yoxdur. Hə? Görsən, elə belə baxırsan, deyirsən, şey inşallah verər də, birdən adam cinə dönür, hisslənir. O 100% şeytanlandı. Ki o, sən cibində 5 manat da yoxdur, amma o 500 manat sənə borcludur, özə görsən, bu dəqiqədə 2 kulokla getdi. Hətta bəlkə zibildə aparır atmağa. Bəlkə kimsə alıb, bilib, vəziyyəti pisdir, verib, deyilə. Bax, səbr. Və
Ümumiyyətlə, bu bir misal idi, dedim, bütün sahələrin hamısının özündə. İbadətdə də, itaətdə də, hamısında da. Adam məsələn, sübh namazını qılıb, yuxusu gəlmir. Açıb orada heyvanat aləminə baxır televizora. Adə dön evin Allah desin, heyvan görməyibsən, söndür onu, iki rəkətdə artıq qıl. Belə deyil, olur da görsən, qılıb sübh namazını, yuxusu gəlmir, açıb televizoru baxır oradan, seriyaldan, kinodan, belə laf belə deyə, bu dəqiqə dünya ekranlarında görürsən, ən ədəbli heyvanat aləminə baxmaqdır da. Həqiqətən elədir, misal meşədən göstərir, dünən ərimən baxırdım, bir dənə xanımdır, gedib canavarlarla yatmışdı çöldə. Onu da çəkmişlər, göstərmişlər. Bebeli adamlarla oturdu, durdu, bir dəfə bizi çəkən olmadı. Bu zalim balası getdi, bir dəfə canavarla oturdu orada. Yəni bu adam həyatını sərf eləyib canavarların xüsusiyyətini öyrənməyə. Ki, dayı, mən əvvəlinə baxmamışdım. Bir formada yaxınlaşıb gəlib oturmuşdu orada, ətrafında da canavarlar neynirdi? Gəzişirdilər və buna da toxunmurdular. Baxın, biraz mən baxdım ora, çox şey öyrəndim. Gördüm ki, hətta insan bəzən canavarla da yola gedə bilir. Hə? Ən abırlı, ən mənfəətli şey bu dəqiqə televizorda elə ona baxmaqdır. Ondan qalan heç nə, apar qaytarır. Xəbər, yalan, serial, biədəb, ondan sonra nə, ya oynamaq, ya nə, belə də bu işlər, işim yoxdur. Özü dünyanın hamısından gedirə söhbət. Yaxşı, sən bu günü eləcə iki rəkətdə namaz qıldı. Yorulmuşsan, bilirəm yorulmuşsan, laf elə yorulmuşsan, hə? Oturmamışsan ora baxmaq, oturduğun yerdə qıl. Sadəcə, heç olmasa televizoru qibliyə qoy, otur televizora baxa-baxa. Beşər adamsan da, səbir də. Ondan sonra keçdi müsibəti filanı, bəsməkanı, hamısı odur. Həzrət Peyğəmbər bir dəfə söhbət edirdi, danışırdı. Dedi ki, Allah Taala birinə bir müsibət göstərəndə də belə deyək. Qalsın qalanı inşallah gələn dəfə, o arxayın ola susçu da danışmayacam. Ona səbir, müsibət gəlir də, bilirsiniz. Məsələn, müsibət gəldi. Allah Quranda deyir ki, İza əsabət hum müsibə, qalu inna lillah və inna iləhi raciun. Elə ki, müsibət yetişdi, onlar inna lillah deyərlər. Möminlərin sifətindən də və bəşirli möminin belə deyir. Hə? O, məsələn, biri görür ki, mənə bu müsibət üz verdi. Məsələn, bu hadisə oldu. Məsələn, pulum itdi. Nə bilim, inəyim öldü. Nə bilim, nəsə də pul qazana bilmədim. Nə bilim, işimi aldılar əlimdən. Hər hansı bir. Bu getdi, tarda tamam. İndi sən ağla ya ağlama. Ya Allah rəq eləsin, kimsə öldü. Ki bilirsiniz də, xüsusi kəffarəsi yadı var, adam var, üzün cırır, saçın yolur, ne eləyir? Bunların hamısının kəffarəsi var fiqhimizdə. Ay bala, indi sən laf özü öldür. Düzdür, bəzən dözüləsi deyir, Allah göstərməsin heç kimə. Amma da laf belə də yox da, hə? Onsuz bu olub. Heç kimdə ağlamaqla ölüsün və ziyanın qaytarmayıb. Allah da müjdə verib səbr eləyənlərə. Hə? Heç olmasa deyən burada müjdəni al. Səbr elə, müjdəni al. Həzrət Peyğəmbər bunu danışırdı Ümmü Sələmə. Ümmü Sələmə də həmin məruf Ümmü Sələmə ki, bizə hədisi gəlib, rivayəti gəlib, ondan sonra Ühüd müharibəsində, Bədr müharibəsində Ümmü Sələmə əsgərlərə ox daşıyırdı, su daşıyırdı. Ki, Həzrət Peyğəmbər də sonra ondan evləndi. Hə? Ümmü Sələmə də qulaq asırdı, Həzrət Peyğəmbər dedi ki, kim düşdücü müsibətə səbr eləsə, Allah Taala ondan artığın verər ona. Bu da bir şey fikirləşdi. Arvad da birinci kişini fikirləşdi. Fikirləşdi, yaşı bu söz yəni necə? Əbu Sələmə ki, Ümmü Sələmənin əri idi, ərəbdə tanınmış bir dənə adam idi. Belə hər cəhətdən, ədəbdə, əxlaqda, şücaətdə, filanda, bəsməkanda belə tanınmış kişilərdən idi. Tez bunun yadına gəldi. Birdən fikirləşmədi, amma mən ölərəm Əbu Sələməyə kim gələr? Fikirləşdi ki, birdən Əbu Sələmə ölsə, məni kim alar ki, Əbu Sələmədən artıq olsun? Hə? Bu düşündü. Zərrə qədər Peyğəmbərin bu sözünə ürəyində elə bil, nəsə də belə biraz ehtimalla yanaşdı. Gəldi bir müddətdən sonra Ümmü Sələmə dünyasını dəyişdi. Əbu Sələmə dünyasını dəyişdi, yəni əri dünyasını dəyişdi. Elə bu şivəni başlamaq istəyəndə Peyğəmbərin bu sözü yadına düşdü. Dedi, ağlamayacam. Yəni, mənzur ağlamayacam, yəni belə də tabsızlıq eləməyəcəm. Allahın acığı, xoşu gəlməyən şeyi əmələ gətirməyəcəm. Əgər Peyğəmbərin dedi ki, düz olar, nə yaxşı. Olmasa da yenə Peyğəmbərin sözünə qulaq asmışam da. Yenə Peyğəmbərin sözünə qulaq asmışam. Səbr elədi, normal hər şeyi yola verdi
Müslüman 5 ay çeşidi, 1 yıl çeşidi, ne kadar çeşidi Ümmü Seleme gördü ki Hazreti Peygamber gelir bura. Geldi Hazreti Peygamber, salam verdi ve bundan evlenmek təklifini elədi. Dedi, ya Resulallah, ben biraz ötkəm qadınam da, ötkəm deyirlerdi ona böyle biraz, daha biraz tormuz, böyle daha. Elənci, dedi, narahat olma, dua elərəm, o həll olar. Həll olur. Bəzi xasiyyətlər var, bilirsiniz de, kişidə olmağı yaxşıdır, qadında olmağı. Biz de o xasiyyətin kişidə olmağı yaxşıdır, qadında amma mənfidir. Bir neçə dənə xasiyyət var. Nəsə, onunla işimiz yox. Dedi, dua elərəm, o həll, nə olar? O həll olar. Dedi, ya Rasulullah, mənim gör nə qədər uşağım var. Bunların saxlamaq bulun. Dedi, onlar mənim də uşağımdır. Elə ki, səndən evlənməsəydi, onların dərdi mənləndir. Dün Əbu Səlamə, Ümmü Səlamə peyğəmbərin yaxın səhabələrindəndir. Ümmü Səlamə də razılaşdı. Və razılaşdı, həmin sözdə yadına düşdü. Görəsiz, onda fikirləşməmişdi ki, bir gün bunun əri ölsə, Allahın peyğəmbəri ilə izdivac eləyəcək. Amma o baş tutdu. Yəni bu misal və bunun kimi minlərlə misal. İnsan o səbr bəhsinə gələndə, əlbəttə səbrin bəhsi çox uzundur, ha. Yəni Əli əleyhissalamdan soruşurlar, deyir imanın 4 dənə sütunu var, biri də səbridir. Səbrin sonra özün bölür 4 dənə sütuna, hər sütunda yenə bölür 4 dənə sütuna. Tühafül uğurla imam Əli əleyhissalamın bəhsində var onu, baxsız, uzun bəhsiz bəhsin, səbrin işi. Amma bu sadə misaldır ki, insan hər hansı bir şeydə səbr eləsə, əgər əlindən verdiyi, itirdiyi şeydə səbr eləsə, Allah onun dəqiqən dünyada 100% da ahirətdə əvəzin neçə bərabər verəcək. Və insan qarşısına çıxan hadisələrini, ya məsələn ibadətə, itaətə də səbr eləsə, daim də ibadət, itaətlə insanlar hansı məqama gəlib çıxırlar, onların hamısı nədir? Onun hamısı göz qabağındadır. Bizim büyünləri, ülqu və nümunu olanlarımız, bizim bir-birimizə misal gətirib, İbrət götürdüklərimizin heç biri nə puluna görə, nə vəzifəsinə görə, nə maşınına görə, nə kəndinə görə, nə şəhərinə görə, nə yaşadığı, məsələn, qəsrə görə. Heç biri onlara görədir. Hamısı ibadətə görədir. Tut Həzrəti Adəmdən, keç Həzrəti Nuhdan, gəl Həzrəti Süleymandan. Demir ki, Həzrəti Süleyman padişah olub bizə nümunədir. Bir Həzrəti Süleyman peyğəmbər olub bizə nümunədir. Hələ peyğəmbərlik padişahlığı ilə gedib axşam yetimlər məhəlləsində yaşayırdı. Zəmbildən, qamışdan zəmbil toxuyub satırdı, ondan ruzulanırdı. Üzü bu yana məsələn, gəl, Həzrəti Məryəm bizim üçün nümunədir, niyə Allah xüsusiyyətlərin yazır? Həyasın, ismətin yazır o. Xanım Zəhra gözümüzün qabağındadır. Ya Peyğəmbər, ya məsələn Həzrəti İsa gəldi imamlar, baxın, heç birində dünyəvi bir məqam yoxdur, hamısında ibadət itaətdir. Ki bizim üçün onlar nümunə olur. İndi biz də istəsək nümunə olaq. Heç olmasa nümunə də ola bilməz, heç olmasa əksi olmamaqdan ötürü gərək ibadət itaətdə nə eləyək? Səbr eləyək. Xanım da buyurur ki, Allah Teala səbri bizə vacib eləyib. Bu əcrləri, savabları almaqdan ötəri. Allah Muhammed al Muhammed xatirinə bizi xalis əməl eləyənlərdən qərar versin. İbadət, itaət, müsibətdə səbr əta eləsin. Muhammed al Muhammed xatirinə tamam günahlarımıza qələmlə əff etsin. Bağışlamamış bizi dünyadan aparmasın. Dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytindən ayrı salmasın. Dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarət və şifaətindən bir nəsib eləməsin. Muhammed al Muhammed xatirinə tamam müminlərin, xüsusən bu cəmdə əyləşənlərin, müşkillərin həll eləsin. İltimas edənlərin, duaların qəbul eləsin. Xəstələrimizə şəfayı acil inayət eləsin. Din yolunda, İslam yolunda tamamən müşküldə olan müminlərin, müşküllərin həll eləsin. Allah Muhammed al Muhammed xatirinə halaldan bolluca ruzu qismət eləsin. Bərəkətli uzun ömür əta eləsin. Özümüzü, nəslimizi, bədi nəslimizi bu yolda sabit qədəm eləsin. Muhammed al Muhammed xatirinə Allah özündən möminlərdən başqa bizi heç kimə möhtac eləməsin. Bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Dinimizin, əqidəmizin düşmənlərin tezliyizə məhv nabud eləsin. Allah Muhammed al Muhammed xatirinə onlar rüsvaydılar, rüsvay tər qərar versin inşallah. Dünyanın hər yerində müsəlmanlar var, çətinlik çəkirlər, əqidələrinə görə mübarizə edirlər, əqidələrinə görə çalışırlar. Allah onları yerin göyün bəlasından hifz eləsin. Allah onların düşmənlərin məhv nabud eləsin. Onlar ki, həqiqətin əleyhinə
toplaşırlar, cəm olurlar. Allah tezliklə onları rüsva eləsin. Ağamız İmam Zamanın qəlbi nazəninin bizim tərəfimizdən razı, xoşnud eləsin. Ağanın elədiyi duaları bizim barəmizdə də qəbul eləsin. Zuhurunda təcil eləsin. Bizi ağanın həqiqi dostlarından, onun köməkçilərindən və rikabında şəhid olanlardan qərar versin. Salavat zikrinə.